qatila manda bu basma qadam qo'ydim. Sorishdim bir nafardan, sorishdim men orifdan bu mashhur ish mabodur. Javobimda dedi ey bi xabar yotmiş. Yilishdim dedi. Javobimda dedi ey bi xabar yotmiş na gafilsan. Bu bir mübarek bad, ber tərf üzmə dedim bu məclisdə bir tarif gərəkdir eyləyəm işan. İlahi sən mübarəksən, bu sevda nə yaxşı sevdadır. Bugün bu sözləri silgi yazıbdır yadigar onə. Mübarək bad üçün qalsın mən, nə ki məzgə təmənna dur. Ayəm, ayəm, aydadım yəni. Nazlı yarın qara gözəm. Bu kooperatif ne varmış karşısında?